Xəstələr çox zaman soruşurlar, doktor, bəs revmatizmal xəstəliklərdə nəyə biz diqqət etməliyik? Əsasən qidalanmamızda nəyə fikir verməliyik? Nə yemək olar, nə olmaz? Revmatizmal xəstəlikləri olan insanlar əsasən kortizon tərkibli dərmanlar qəbul etdikləri üçün onlar çox şirin və duzlu yeməməlidirlər. Çünki bunlar təbii ki, təzyiqin və şəkərin qalxmasına səbəb ola bilər və əsasən də şəkəri və təzyiqi olan insanlarda və bununla yanaşı olaraq podagrası olan xəstələrdə onlar ataq dövrlərində ət, lobya, yumurta sarısı kimi qidaları yeməməli, bunlara diqqət etməlidirlər. Və xəstələr soruşur, doktor, biz həmişəmi ət yeməyəcəyik? Qırmızı ət, yəni bura aiddir. Dana, keçi, qoyun, quzu əti. Və biz nə söyləyirik? Bu bir müddətdir. Bir müddət keçdikdən sonra, xəstəlik yuxuya getdikdən sonra təbii ki, müəyyən bir porsiyalarla bunlarla qidalanmaq olacaq.